Uşaqlar, 4-cü sinif dərsliyimizdə, səhifə 32-də 13-cü tapşırıq var. Və elə başa düşün ki, mən şagirdəm. Sizlərdən hər hansısa biri müəllimdir. Və mən deyirəm ki, müəllim, mən bu tapşırığı başa düşməmişəm. Kim gələr bu tapşırığı aydın şəkildə izah edir? Tapşırıqda nə deyir? Tapşırığın şərtində isə deyir ki, kartları yanaşı qoyduqda alınan ən böyük və ən kiçik ədədlərin cəmini və fərqini tapın. Bu kartları yanaşı qoyub deyir, ədəd alın ən böyüyündən ən kiçiyinin cəmini və fərqini tapın. Mən də tapşırığı başa düşməmişəm. İstəyirəm ki, bu tapşırığı bir nəfər mənə izah eləsin. Bir əyləşin, ay uşaqlar. Kim gələr tapşırığı izah eləyər? Aydın şəkildə izah eləmək. Ha, mən tapşırığı başa düşməmişəm. Baxıram mənə əlləri. Yaxşı, Pinar, gəl. Siz də digər tapşırıqları izah edərsiniz. Buyur. Burada birinci ən böyük və ən kiçik tapın və fərqini və cəmini tapın deyir. Ən böyüyü rəqəmlərin içində ən böyük. Biz şagirdik. Uşaqlar da, mən də şagirdim, sən müəllimsən. Elə izah elə ki, tam hər kəsə aydın olsun. Biz səni dinləyirik. Buyur. Bizə tapşırığın şərtində deyir ki, ən böyüyündən ən kiçik rəqəmlər kartları tapın və fərqini və cəmini tapın. Kartlardan ən böyük və ən kiçik ədəd düzəltməlisən yanaşı qoymaqla və onların cəmini və fərqini tapmalısan. Aha. Ən böyük ədəd burada 8-dir. Ondan sonra balaca ədəd 7-dir. Ədəd rəqəm. Rəqəm 7-dir. Ondan balaca rəqəm 6-dır. Ondan da balaca 8-8-6-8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 -
uşaqlara xatırlat. Ən böyük ədəd düzəltmək üçün ən böyük rəqəmləri böyükdən kiçiyə doğru düzürük. Aha. Böyükdən kiçiyə doğru düzüb birinci toplayıram. Və ən kiçiyini tapıb toplayıram. Aha, alt-alta yazsaq daha yaxşı olar. Ən kiçik ədəddə tap. Kiçikdən böyükə və rəqəmləri alt-alta bir-birinin altında düzgün yazmaq lazımdır. Və yax düz yazırdın. Ancaq yerləri fərqli olurdu. Ona görə təkliyi təkliyin, onluğun onluğun altına yazmaq lazımdır. Aha, bu da oldu ən kiçik ədədimiz. Bu nəyin tapdığı? Fərqində cəmi. Aha. Digər tərəfdən də eyni ədədlər yaz fərqini tapmaq üçün. 2. Aha, ədədin cəmini və fərqini tapdıq. Cəm deyəndə hansı əməli yerinə yetiririk? Toplayırıq. Fərq deyəndə aha, əyləş Pınar. Uşaqlar, gəlin B tapşırığım Pınar izah eləməsin. Mən şagirdəm və mən deyirəm ki, elə uşaq var sinifdə başa düşdü. Amma şagirdlərdən biri, məsələn, mən deyirəm ki, müəllim, mən B tapşırığını başa düşmədim. B-ni başa düşmədim. Özüm sərbəst yaza bilmərəm. Yenə də mənə izaha, köməyə ehtiyacım var. İndi kim gəlib kömək eləyər? Daha aydın şəkildə izah eləyər qaydalardan bərabər. Kim gəlir? Kim gəlir? Gəlmirsən, Cavid? Yaxşı. Gəl, əl ondasın. Buyur. Biz ən böyük ədəd deyəndə böyükdən kiçiyə doğru düzürük. Nəyi düzürük böyükdən kiçiyə doğru? Mənim rəqəmi böyükdən kiçiyə doğru düzürük. Burada ən böyük rəqəm 5 yazırıq. Mənim 5 yazırıq, sonra 4 yazırıq, 3 yazırıq, mənim 2 yazırıq, sonra mən 1 rəqəmini yazırıq, sonra 0 rəqəmini yazırıq. Mən 543 min 210.
üzerine gelir. Alt alta toplayarıq. Alt alta toplayanda en çiçekler, en çiçekler. En küçüğe de necə düzeldir yani? Küçükten böyle doğru düzülür. Aha. İndi böyle doğru düzülür. Burada en küçük rəqəm 1'dir, 0'dır ama 0 yazmalı da öyle. Aferin sana. Fikrimizi daha aydın deyək. Orada en küçük rəqəm sıfırdır. Ancaq ədədin qarşısında sıfır yazılanda onun heç bir mənası olmur. Ona göre de qarşıda sıfır yaza bilmərik. Biri yazırıq, sonra sıfır yazırıq. Düzgün yazdın alt alta. Ali, alt alta düzgün yazdın. Aha. Neyi tapacağım? Cəmli ve fərqini. İndi eyni ədədin fərqini de yaz. Aha, buyur tap. Burada birim vermiştik ya, burada kalmıştı sıfır. Sıfırdan da çıkmak olmuyor. Sonundaki adetten birim veririk. Olur burada onu. Onun da çıkanda altı kalır. Ama uşaklar biz sonundaki adeti vermiştik. Sağdaki adet ağır. Burada kalmıştı ki birden çıkmak olmuyor. Birden çıkmak olmuyor. Uşaqlar, Əli müəllimin izahından razı qaldınız, yoxsa Pinar müəllimənin izahından razı qaldınız? Əli müəllim daha yaxşı izah elədi. İkisi də müəllim daha. Cavid deyir, ikisi də yaxşı izah elədi. Hər ikisi yaxşı izah elədi. Yaxşı, uşaqlar, hər dəfə başa düşmədiyimiz misalı evdə dərsimizi daha yaxşı öyrənirik. Hər dəfə, yəni hər dərsdə çalışacağam ki, biriniz müəllim rolunda olasınız. Hər hansı bir misalda izah edəsiniz. Yaxşı?